Salam, hörmətli tamaşaçılar. Gündəm verilişi efirdədir. Efirimizin bu dəfəki qonağı Hüquq, Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri müavini, Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycan icmasının idarə heyətinin üzvü Rövşən Rzayevdir. Rövşən müəllim, xoş gəlmişsiniz. Rövşən müəllim, dünən ATƏT-in fəaliyyətdə olan sədri Azərbaycanın rəsmi səfərdə oldu və bir sıra hökumət və dövlət rəhbərləri ilə görüşlər keçirdi. Eləcə də bu görüşlər sırasında Dağlıq Qarabağın Azərbaycan icması ilə də görüş baş tutdu. Bu görüşün mahiyyəti nə idi? Hansı məsələlər müzakirə oldu? Xüsusilə də Gürovluqda saxlanılan kərbəcərli gürovlarla bağlı məsələlər müzakirə edildimi? Çox sağ olun. Təbii ki, bizim marağımızdaydı ki, yeni seçilmiş ATƏT-in sədri Azərbaycanda rəsmi səfərdə idi. Təbii ki, ilk növbədə ölkə prezidenti möhtərəm Cənab İlham Əliyevlə görüşlər keçirildi. Bilirsiniz ki, Azərbaycan ərazi bütövlüyü problemi Minsk qrupu çərçivəsində öz həllini tapacaq. Biz buna bütün Azərbaycan xalqı əmindi və Minsk qrupu çərçivəsində danışıqlar prosesi getdiyinə görə bizim ilk növbədə marağımızdadır ki, ölkə prezidenti bu görüşü keçirsin və öz mövqeyini bir daha yeni təyin olunmuş sədrlə fikir mübadiləsi aparsın. Təbii ki, ondan sonra Xaricilər Naziri ilə Nazirlikdə görüşlərin keçirəndən sonra Dağlıq Qarabağ Azərbaycan icmasının ofisinə gəldilər. Bütün heyətlə və Dağlıq Qarabağ Azərbaycan icmasının idarəiyyətinin üzvləri ilə görüşlər keçirdi. Biz bu görüşü gözləyirdik. Biz ümumiyyətlə Azərbaycanın rəsmi səfərdə olan xarici rəsmilərlə görüşməyə həmişə hazırıq və təbii ki, bunu da başa düşmək olar. Çünki artıq 20 ildən çox bir vaxtdır. Azərbaycan ərazi bütövlüyü işğal altındadır. Dağlıq Qarabağ bölgəsi, ümumiyyətlə Dağlıq Qarabağla da bərabər Azərbaycanın 7 rayonu işğal altındadır. 1 milyondan artıq bizim qaçqın və məcburi köçkünlərimiz var. Ona görə də biz öz səsimizi mütəmadi olaraq və davamlı olaraq marağındayıq ki, dünyanın daha çox yerində səsimizi eşitsinlər və bunu da biz düşünürük ki, məsələnin sülh yolunun həll olunmasında öz tövbəsini verə bilən hal kimi biz onu deyib qiymətləndiririk. Dünənləri də bu görüşlərdən biri də ATƏT-in yeni təyin olunmuş sədri ilə görüş keçirildi. Dağlıq Qarabağın icmasının sədri və idarə heyətinin üzvləri öz mövqeylərini çatdıra bildilər, öz istəklərini çatdırdılar və müraciət etdik ki, artıq bu sədirlik dövründə bizim problemimiz həllini tapsın və Azərbaycanda qaçqınlar və məcbur köçkünlər öz doğma torpaqlarına qayıda bilsinlər. O cümlədən də Dağlıq Qarabağ Azərbaycan icmasının üzvləri. Eyni zamanda biz ona müraciət etdik və öz müddət ərzində gördüyümüz iradlarımızı da bildirdik, tələbimizi də etdik. Xahişimizi də etdik və ölkə prezidenti Cənab İlham Əliyevin apardığı siyasətin dəstəkləməyimizi və inamımızı bildirdik ki, biz yalnız ölkə prezidenti Cənab İlham Əliyevin apardığı danışıqlar prosesinin həllini gözləyirik. Biz bunun marağındayıq. Bilirsiniz ki, sülhsevər siyasəti bizim bölgədə olan problemlərlə bağlı Ulu Öndər Heydər Əliyev gətiribdi dünyaya. Bugünlərdə o siyasət davam etdirilir və biz gözləyirik ki, yaxın zamanlarda bu problem öz həllini tapsın və insanlar da normal şəraitdə öz doğma torpaqlarına qayıtsınlar. Çox maraqlı bir görüş keçdi. Təxminən yarım saat nəzərdə tutulan görüş bir saatdan da bəlkə də biraz çox vaxt apardı. Çoxlu suallar verildi, cavablar verildi. Və biz onun özünə də dedik ki, biz yeni ondan qabaqki sədrə də müraciət etmişdik, ünvanlanmışdıq. Onun özünə də biz dedik ki, biz sizə bir də müraciət edəcəyik və sizdən tutarlı addımlar gözləyirik. Öz növbəsində isə yeni təyin olunmuş Serbiyanın Xaricilər Naziri, bugün ATƏT-ə sədrliyi edən
insan söz verdi ki, elinden gelen bütün işleri daha da sürətləndirəcək ki, həqiqətən də Minsk qrupu çərçivəsində danışıqlar prosesi öz məntiqi sonluğuna çatsın və biz də buna inanırıq. Bilirsiniz ki, bu müddət ərzində fəaliyyət nəticəsində Madrid prinsipləri hazırlanıb, müqavilənin, münaqişənin həlli ilə bağlı və bizi orada qane edən məsələ ondan ibarətdir ki, Madrid prinsiplərində də qeyd olduğu kimi Azərbaycan ərazi bütövlüyü təmin olmaqla Dağlıq Qarabağ icmasının bütün üzvləri, o cümlədən də işğal altında olan rayonlar qaytarılır və bizim vətəndaşlar da öz doğma torpaqlarına gedəcəklər. Təbii ki, orada başqa məntlər də var. Amma əsas məsələ odur ki, Azərbaycan ərazi bütövlüyü təmin olunacaq və biz də öz doğma torpaqlarımıza qayıda biləcəyik. Rövşin müəllim, ATƏT-in sədri, həm də Serbiyanın Xarici İşlər Naziri mətbuat üçün açıqlamasında bildirdi ki, Ermənistana səfəri zamanı hökumət nümayəndələri ilə görüşündə Kəlbəcəli girovların taleyi ilə bağlı ciddi müzakirələr aparacaq. Ümidlər varmı? Təbii ki, ümidlər var və bilirsiniz ki, bu istiqamətdə Azərbaycanın, bizim dövlətimizin ən yüksək səviyyələrində bu problem həlli üzərində işlər aparılır. Möhtərəm Prezident də öz mövqeyini bildirib, digər rəsmilər də öz mövqeyini bildiriblər. Və biz inanırıq ki, bu qondarma rejimin belə heç məhkəmə deməyə də düzgün deyil. Orada bir şov yaradıb bütün dünya ictimaiyyətinə bizim həmvətənlərimizlə bağlı işgəncələrin onların üzərində aparılması, bunların hamısı bizim gözümüzün önündədir. Təəssüflər olsun ki, bugünləri bu məsələ öz həllini tapmayıb, amma mən bir mənalı olaraq bildirə bilərəm ki, Azərbaycan siyasəti, Azərbaycanın bugünkü günü o tezliklə bizim həmvətənlərimizin hal-hazırda məcburi saxlanılmasından onlar azad olacaqlar və onlar öz doğma torpağı, öz doğma başlarına dönəcəklər. Rövşin müəllim, yeri gəlmişən Rusiyanın bir sıra mətbu orqanları, eləcə də Sovşeni Sekretni qəzeti deməli, hakimiyyətə yaxın mənbələrdən aldığı informasiya əsasən belə bir məlumat yaydı ki, Azərbaycanla Rusiya arasında Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı artıq razılaşma əldə oldu. Hətta bu razılaşmanı mətbuat Elmar Məmmədiyarovun Rusiyaya səfəri və səfər zamanı Lavrovla görüşü və bu görüşdə müzakirə olan əsas məsələlərdən bağlı tez istədi fikirlər deyə ifadə edir və bu ifadələrin möhkəmləndirən başqa bir məqam isə Putinin, yəni Vladimir Putinin Azərbaycana səfəridir və bu səfər zamanı və eləcə də Lavrovun, Elmar Məmmədiyarovla müzakirələri, Sovşenin Sekret qəzetinin iddiaları əsas verilmiş ki, doğrudan da Rusiya Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı artıq öz mövqeyini ifadə etməyə başlayır. Bilirsiniz, münaqişənin həll olunmasının başqa yolu yoxdur. Bunu həm Minsk qrupu çərçivəsində həm sədr dövlətlərin prezidentləri, Rusiyanın, Amerikanın və Fransanın prezidentləri, Azərbaycanın ərazi bütövlüyünün təmin olunması və qaçqın və məcbur köçkünlərin öz doğma torpaqlarına qayıtmasından başqa bir yol yoxdur. Bu artıq hamıya bəllidir. Başqa məsələdir ki, Ermənistan rəhbərliyi, bilirsiniz ki, onlar Dağlıq Qarabağ işğalı üzərində Ermənistan siyasi rəhbərliyini işğal ediblər və onlar bugünləri bu mövqeydən əl çəkmək istəmirlər, ona görə də konstruktiv mövqeyə gəlmirlər. Amma dünyanın aparıcı dövlətləri bugünləri görürlər ki, artıq bu bir belə vaxt keçib və bundan da sonra uzatmağın heç bir əhəmiyyəti yoxdur. Bölgədə, Cənubi Qafqaz bölgəsini nəzərdə tuturam, bütün dövlətlər həm Gürcüstan, həm Azərbaycan inkişaf edir, amma Ermənistan günü-gündən iflasa uğrayır. Ermənistanı bugünləri dəstəkləyən
həm hərbi, həm siyasi, həm iqtisadi tərəfdən dəstəkləyən Rusiya və bir neçə başqa təsirlər olsun ki, dövlətlər, onlar artıq başa düşürlər ki, Ermənistan bu vəziyyətdə qala bilməz və mütləq qaydada münaqişə çözülməlidir. Ermənistanın inkişafı Azərbaycanın mövqeyindən aslı olan vəziyyətdir. Ona görə də mütləq qaydada münaqişə öz həllini tapmalıdır və Azərbaycan bilirsiniz ki, Ulu Öndər Heydər Əliyevin siyasəti nəticəsində, ölkə prezidenti Canan İlham Əliyevin apardığı siyasət nəticəsində bölgənin ən güclü, ən inkişaf etmiş dövlətidir. Və Azərbaycan mövqeyi olmadan Cənubi Qafqaz regionunda heç bir iqtisadi layihə həyata keçə bilməz və keçmir də. Və Azərbaycan əgərləri büyünləri Ermənistanla münaqişə vəziyyətindədirsə, təbii ki, Ermənistan bu müqavilələrə qatıla bilməz. Təbii ki, bunu hər bir bu prosesdə cəlb olunan dövlətlər də, işi aparan şəxslər də bunu görürlər, bilirlər, başa düşürlər və hamı maraqlıdır ki, bu problem tezliklə həll olunsun. Ona görə də bu günləri Rusiya mətbuatında da və yaxud Qərb dövlətlərinin mətbuatında da bugünə qədər qəbul olunmuş beynəlxalq təşkilatların qərarlarında da bir mənalı olaraq Azərbaycanın düzgün yolda olduğunu, düzgün siyasət həyata keçirdiyini və düzgün tələblərini dəstəkləyirlər və bütün dünya, xüsusilə də aparıcı ölkələrin hər biri bu mövqeydən çıxış edir. Yeganə Ermənistandır, onu da ki, konstruktiv mövqeyə mənə elə gəlir ki, gördüyümüz proseslər nəticəsində elə qanaətə gəlmək olar ki, az bir müddətdə məsələ öz həllini tapacaq. Rüşman, bəzi ekspertlər iddia edirlər ki, regionun ən aparıcı, güclü dövləti olan Azərbaycanı Avrasiya İttifaqına qoşmaq üçün Rusiya bütün güzəşdə getməyə belə hazırdır. Yəni, Dağlıq Qarabağ münaqişəsinin də həll edilməsi üçün, Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll edilməsi üçün hətta belə bir güzəşdə getməyə də hazır olur. Doğrudan mı belə bir iddialar, ekspertlərin bu mövqeləri, ehtimalları reallığı əks etdirən bir ehtimal və yaxud mövqeyidir? Bilirsiniz, Azərbaycanın Rusiya ilə çox gözəl münasibəti var. Bu münasibətlər büyündə yüksək səviyyədədir. Bilirsiniz ki, ölkə prezidenti Canan İlham Əliyev, Rusiya prezidenti Vladimir Vladimir Putin'dən mütəmadi olaraq əlaqədədirlər. Rusiya prezidentinin Azərbaycana 2013-cü ildəki rəsmi səfərində xatırlamağa dəyər və İnanıram ki, bu yaxınlarda da bayaqlarda siz sual verdiniz. Bəli, ayın 12-sində biz ki, ilk dəfə Avropa oyunları Azərbaycanda keçiriləcək və Rusiya prezidenti də dəvətlidir və o gələcək Azərbaycana. Bu da onu göstərir ki, Azərbaycan prezidenti ilə Rusiya prezidentinin münasibətləri çox müsbətdir. Və təbii ki, bu da bizi sevindirir, qane edir. Çünki Rusiya bölgədə ən böyük dövlətdir. Rusiyanın tarixən bu bölgədə özünə məxsus siyasəti var. Və biz də maraqlıyıq ki, Rusiya ilə bizim münasibətlərimiz həmişə müsbət xətlə yüksəlsin. Bu məsələnin bir tərəfi. Digər tərəfdən isə Rusiya həmsədr ölkələrin biri kimi təbii ki, onun həm marağındadır, həm onun üçün bugünkü gündə daha vacibdir məsələnin Dağlıq Qarabağ problemini, Azərbaycan ərazi bütövlüyü problemini həll etməsində öz rolunu göstərmək daha onun özü üçün maraqlıdır. O ki, qaldı Azərbaycanın Avrasiya İttifaqına qəbul olunması və müəyyən şərtləri, hansılar ki, siz deyirsiniz. Təbii ki, Azərbaycan büyünləri bu müsbət münasibət olduğu halda Rusiya ilə əyərləri Dağlıq Qarabağ, Azərbaycan ərazi bütövlüyünü təcavüz altında saxlayan Ermənistan həmin ittifakda üzvdürsə, Azərbaycan ora üzv ola bilməyəcək. Bu da çox başa düşülən haldır. Çünki həmin ittifak daha çox iqtisadi məsələləri qabardır.
və əgər Azərbaycanın da heç bir münasibəti Ermənistanla yoxdursa, təbii ki, Azərbaycan o ittifakda ola bilməz, nə cür ki, bugünləri də yoxdur. Amma əgərləri doğrudan da Azərbaycan ərazi bütövlüyü təmin olunsa, Dağlıq Qarabağ tamamilə Ermənistanın işğalçı qüvvələrindən azad olsa, Azərbaycanın məcburi köçkün və qaçqınları öz doğma torpaqlarına, tarixi torpaqlarından qayıtmış olsalar, təbii ki, düşünürəm ki, bundan sonra da ölkə rəhbərliyi öz mövqeyini bildirəcək. Rövşən mənim, biz sizə təşəkkür edirik. Çox sağ olun. Gəldiniz, geniş müzakirələr, söhbətlər apardıq. Dəyərli fikirlərinizə və ifadələrinizə, proqnozlarınıza görə biz sizə təşəkkür edirik. Çox sağ olun.